Yəni, qardaş da bilməliyik ki, yəni şeytan həmişə pusqudadır. Yəni, şeytan artıq yəni, söz verib ki, insanoğlunu yəni, saptıracaq, azdıracaq ki, o cənnətə girməsin. Yəni, bütün gücü ilə səy göstərir ki, insanoğlunu uzaqlaşdırsın. Və hətta Peyğəmbər s.ə.v. buyur ki, Ya isə şeytanu ən ya'budəhul musallunə fi cəzirətil ərab. Yəni, Ərəb yarımadasında yəni, şeytan insanların ona ibadət etməsindən məyus olub. Yəni, şeytan artıq ümidini üzüb. Yəni, bu şeytanın zənni idi. Və ləkin bir təhrişi beynəhum, lakin deyə onların arasını vurmaqla. Yəni, işi nə olacaq? Onların arasını vurmaq olacaqdır. Və ağlı insan da çalışmalıdır ki, yəni şeytana qapı açmasın. Və həmçin bir şey olursa onun səbəbini axtarmaq lazımdır. Vallahi yəni illərdir gəlib gedilir, yəni heç bir problem də yoxdur, heç bir problem yoxdur. Və heç vaxtda, yəni Barak qardaş deyir ki, imamlıq məsələsi və imamlığı da can atılmayıb, məqsəd də imamlıq deyil. Amma sadəcə məsələni yəni, düzgün başa düşməliyik. Müəyyən səbəblər olub. Ya istəmirəm səbəblər, ya sözü bunun arxasında barmaqlar var. Yəni, bizim üzərimiz üçün, vallahi nədir, Allaha tapışırmaq, ya kim hilə istəyir, hilə qurur, yəni Allah Teala onları hiləsin, öz başına çatlasın. Yəni, mən başqa şey deyim mən. Əlbəttə ki, artıq sözdə, artıq danışıqlar, yəni, qardaşların arasını vurur. Yəni, insan buna yol verməməli. Yəni, bizim sadəcə keçdiyimiz də dərslər nədir? Yəni, insanı xeyri yönəldən, günahdan çəkindirən və Allahı sevməyə yönəldən bir şeylərdir. Vallahi heç vaxt da kiməsə nəsihət, o yəni belə olsun, belə olsun da deyilməyib. Həmişə də çalışmış ki, artıq söhbətlər olmasın və danışıqlar da, yəni necə ki, İbn Qayyim rəhməhullah deyir ki, mübarək insan, kibir, mübarək insan deyir, o insandır ki, insanlara xeyir öyrədir. İnsanlara xeyir öyrədir və insanlara Allahın əzəmətini xatırladır. Və insanları ibadətə çağırır. Və sonra buyurur ki, əgər deyir, bir insanda bu olmazsa, o insanın bərəkəti silinər. Və onunla görüşməyin bərəkəti silinər. Sonra onun ətrafında olanların bərəkəti silinər. Onun ətrafında olanların bərəkəti silinər. Və sonra deyir, onların vaxtı dedikoduda keçər. Məcəralar, yəni baş verən şeylər haqqında keçər. Və sonra deyir, o insanlar əməlləri baxımından ziyana uğrayanlardan olur. Yəni, gəlin baxaq, yəni bu qədər məsələn dərslər keçilibsə, yəni hər hansı bir dərs müəyyən məqsəddə olubmu? Hamısı, əlhəmdülillah, yəni Quran üstündə insanlar xeyrə çağırmaq, Allahı, insanları Allaha yönəltmək, Allahın əzəmətini xatırlatmaq. Amma insanlar da var ki, otururlar ancaq danışıqlar qeybətdir, filan kəslər belə, vallahi, yəni elə danışıqlar ki, böhtanlar, filan kəslər belədir, filan, vallahi mən, yəni o şeyə görə də, yəni insan halallıq da gəh istəyir versin, gəh istəyir verməsin, amma həqiqətən ağır məsələdir. Allah Teala Quranda buyurur ki, Ətəhsəbunəhu heyyinə və huvə indallahi azim. Yəni, siz onu asan hesab edirsiniz. Elə bir tən söz bıraxdın, getdi. Vallahi onun təsiri var. Söz bıraxdın, getmir elə. Amma o Allah qatında ucadır. Yəni, bu ifk hadisəsində anamıza böhtan atılanda, Ayşə anamıza, Allah Teala bu ayələri nazil edir. Deyir, Ətəhsəbunəhu heyyinə. Siz elə bir tən söz dedir, getdi, uçdu, yox. Valla, indi də elə sözlər, yəni bir dənə indi dəhşətli bir şeydir, internet deyən bir şey var. Bir dənə söz yayılır və insan da yəni, onun elə bir fərqinə varmadan, hardan deyir, əsaslanıb, eşitmişəm. Sən ki, hardan deyir, filan kəs deyir, filan kəs yəni, hardan deyir, eşitmişəm. Valla, yəni bilməli ki, bu şayələr üzərində yəni, hökum qurmaq əhl-i sünnənin mövqeyi deyildir. Allah Teala Quranda və incəkum fasiqun binəbəin fətəbəyyənu. Sizə deyib, fasiq bir xəbər gətirərsə, onu aydınlaşdırın, onu dəqiqləşdirin. Amma insanlar vallahi məqsədə, yəni hissiyyata qapılaraq ancaq o şayə ilə məsələnin kökünə çatmadan hissiyyatına görə hökmlər verir. Vallahi bunların heç biri boş yerə getmir. Allah Teala Quranda buyurur: "Məyəl fəzmin qovrin illə lədeyhi raqibun əfid." İnsanın dediyi hər bir sözü yazmaq üçün yəni hazır mələklər vardır. Ona görə yəni kim qurtarır? Vallahi kim ucalır? Kim izzət tapır?
kim ki nəfsini Allaha ibadət elətdirir. Nəfsini Allaha ibadət elətdirir, ucalacaq. Vallahi kim ki məqsəd yönlü, yəni kimsə vurmaq, kimsə nə bilim başqa şeylər o olarsa, vallahi gecə tez Allah Taala onun iç yüzünü açacaq və onun hiləsini öz başında çatdıracaqdır. Məsələn, amma bununla da, yəni sözsüz ki, yəni ara qarışır, müəyyən müsəlmanların arasında, müsəlmanların arasında problemə səbəb olur. Və məsələn, məsələlər var. Məsələn, əlhəmdülillah, alimlər bütün bunları hamısını izah eləyib. Amma sadəcə insanların çox vaxt nədir? Yəni, elm olmaması, yəni tərbiyə almaması, düzgün alim yanında tərbiyə almaması, yəni bütün artıq danışıqlara səbəb olur. Məsələn, Şeyx Alban Rahimullah nə deyir ki, bəzən məsələn, insanlar çıxır, deyir ki, yəni, belə olmalıdır. Falan kəslərdən danışırlar. Amma başqa bir cəmaat deyir ki, yəni yol o deyil, yəni Peyğəmbərin sünnəsi, yəni o deyil, elə olmalıdır, belə. Amma elə bir ki, bu danışdığı adam əvvəl başqasından danışdır. Ki, belə həmişə sözlər çıxanda, kimdən olur? Başqa falan kəslər, yəni kafir, müşriklər olur. Amma deyirsən, yol elə deyil, yəni Peyğəmbərin sünnəsi var. Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsi birinci qəlbdən, insanın qəlbindən çıxartmaqdır. Və buna çalışaq, belə. Sonra onlar kənarda qalır, o falan kəslər kənarda qalır, nə olur? Axırda müsəlmanlar bir-birinə dedişir. Heç onlar yaxın da gedə bilmirlər. Ona görə, yəni kim bunu... Ya, ona görə, vallahi yəni, deyirəm ki, yəni, bu şey diqqətli olmalıyıq. Yəni, belə bir şeydə də, yəni, istiğfardır, tövbədir, yəni, Allaha qayıtmağımız və hər bir insan özünə, vallahi bu məsuliyyətdir. Məsuliyyətdir, elə belə boşa getmir. Və sonra etdiyi əməllərin də məsuliyyətini daşıyacaqdır. Və bu burada, yəni, hamı qardaşlar şahiddir ki, və illərdir gəlinir, illərdir. Sakitcə, bax, kimsə deyə bilər ki, mən nə vaxtsa özümü imamlığa atmışam. Bir dəfə də olsa, bir dəfə deyə bilərmi? Sadəcə iqamə verilən, dedi ki, keç keçmişəm. Hatta neçə dəfə keçiblər ki, heç nə, əlhəmdə mənim üçün dalda daha sevimlidir. İnsan da onu tədəbbür eləmək, fikirləşmək. Bura, yəni çox bura, alimə adlandırır ki, bura yəni kəsilmə yerlərdir. Bıçaqsız kəsilən yerlərdir. Yəni insanın ixlasına, insanın niyyətinə təsir edən yerlərdir. Yəni ağlı insan heç vaxt bura can atmaz. Və sadəcə, yəni insan yenə istəyir ki, yenə o bildiyi haqlı, yəni insanlarla, yəni o ləzzəti insanlarla bölüşmək baxımından da yəni insan çalışır ki, yəni bunu eləsin. Amma görürsən, burada başqa şeylər oldu. Vallahi mən heç xəbərim olmadı. Yenə xatırladıram ki, mənə yəni ağır gələn birdən-birə bir yəni artıq yəni sözlərin deyilməsi, mən də bildim ki, yəni, bunun arxasında nəsə var. Arxasında kimsə nəsə eləyib. Boş yerə vallahi olmur. Boş yerə olmur. Sonra da üzə çıxdı. Yəni kim ki nəsihət eləyib, ona o artıq hərəkətə düşüb. Hərəkət edir ki, kim ki eləyirsə, yenə mən deyirəm ki, Allah Taala onu hidayət eləsin, Allah Taala onu islah eləsin. Vallahi insanın özünü nə edə biləcək bu şeylərlə? İnsan bir özünü yandırır artıq hərəkətləri ilə. Sözsüz insanlar arasında fitnə yaradır. Və sonra bunun məsuliyyətini daşıyacaq. Allah qorusun. Yəni biz yəni keçən dəfə də dərslərimiz, yenə belə götürdüyümüz kitab nə idi? Peyğəmbər sallallahu əleyhi və səlləm duasına əsasən Əl-Havru Bədəl-Kovr. Yəni irəlilədikdən sonra geriləmək. Yəni mövzumuz yəni belə şeyləri də götürürük ki, yəni, özümüzə aid olan bir məsələlər ki, yəni sözün insan tezə imana gəldiyi zaman imanı artır. Amma müəyyən vaxtdan sonra günlər keçir, iman zəifdir. Elə bil ki, artıq cahil bir vəziyyətinə qayıdır. Artıq nə Quran, yəni nə Qurandan təsirlənir və yaxud nə zikirlərlə təsirlənir. Yəni insan yəni bunu araşdırır. Yəni sahabelər. Sahabelər onlara müsibət gəldiyi zaman, yəni onları heç sevindirərdi. Amma nə vaxt onları kədər bürüyərdi? Onlar qəlblərini təsir etdiyi zaman, artıq qəlblərində dəyişiklik hiss etdiyi zaman necə ki, Hanzala radiyo ağlayır. Abu Bəkir radiyonun yanına keçən deyir, nə olur bey Hanzala? Deyir, Hanzala münafiq oldu. Hanzala sahabədir, münafiq oldu. Deyir, nə olur? Deyir, Peyğəmbər salsam yanında olduğumuz zaman elə bir ki, biz cənnəti, cəhənnəmi görmüş kimi oluruq. Amma sonra gəlir, arvad uşaq evə qarışırıq, ev işlərinə, elə bir ki, əvvəlki vəziyyət dəyişilir. Yəni, özünü münafiq hesab edir, sahabə. Onda Abu Bəkir deyir ki, onda Abu Bəkir də münafiq oldu. Mən də eləyəm, məndə də elə hallar olur. Fikir onların, yəni sahabələrin, vallahi sahabələrin düşüncəsi nə idi? Yəni bu cür düşüncə olarsa, yəni xeyir olacaq. Amma yox, biz öyrəndiyimiz şeyi, flankəs nepravdır, flankəs belədir, flankəs bu şeylərdən ötürü öyrənəcək. Vallahi o öyrəndiyi elm onun başına bəla olacaqdır. İbn Məsud radiyallahu anh gələn səhih hədisdə Peyğəmbər sallallahu buyurur ki, siz elmi alimlərə öyünmək üçün yox, alimlərlə mübahisə etmək üçün yox, səfəhlərə öyünmək, alimlərə öyünmək üçün yox, səfəhlərlə mübahisə etmək üçün yox və həmçinin insanların üzünü özünüzə tərəf çevirmək üçün öyrənməyin. Kim belə edərsə fənnarannar, onun üçün cəhənnəm vardır. Allah qorusun. Həmçinin başqa hədisdə Peyğəmbər sallallahu buyurur ki, "Mən tələbə ilmən mimmə yubtəğə bihi vəcəhullah, la yətəalləmuhu illə yusibə bihi aradan minəd-dunyə, ləm yərəh rəihətəl-cənnə." Kim
Allahın rızası qazanılan bir elmi, şəriət elmini dünyavi bir məqsəd üçün öyrənərsə, dünyavi məqsəd üçün öyrənərsə, cənnətin iyini belə almaz. Allah qorusun. Allah qorusun. Vallahi çətindir. Yəni biz elə bilmirik ki, yəni bizdə, yəni biz deyik tövhid, yəni biz şirkdən qurtarmışıq. Vallahi əgər araşdırsa nə qədər, yəni məsələlərdə, qəlb məsələlərində şirk var, problemlər var. Ona görə də yəni, sahabelərin, sələflərin, yəni qorxduğu da yəni elə buydu. Yəni, fikir verin, İmam Əhməd, Əhlüsünnənin imamı olduğu halda ona deyilir ki, yəni ətəəlləmtəl ilmə lillah, yəni sən bu elmi Allah üçün öyrəndin. Əhlüsünnənin imamıdır. Deyə bilər ki, Allah söyləmişəm. Amma nə deyir? Ki, və təvazukarlığına. Deyir ki, əməlilləy fəaziz. O ki, qaldı ki, Allah üçün bu çox ağır məsələdir. Allah üçün bu ağır məsələdir. Niyə? Çünki bir əməli 100% Allah üçün eləmək demək olar ki, qeyri-mümkünə yaxın bir işdir. Qeyri-mümkünə. Nə deyir sonra? Deyir ki, şeyun hübbü və iləyyə fəfəaltun. Yəni, mənə sevdirilən bir iş oldu, ona görə etdim. Yəni, bu iş mən sevdiyim üçün elədim. Demə də Allah üçün elədim. Niyə? Çünki Allah üçün eləmək ağır. Çünki hər bir bəşər nəfsinin dərinliyində tərif sevgisi əkilib. Tərif sevgisi. Və görsən, bəzən deyir, insan çalışır, əməl edir, gizli edir, sonra istəyir ki, gizli etdiyi əməl açsın. Və yaxud da insan tərif gələn kimi insan yəni boşalır və yaxud da yəni sevinir. Yəni bütün bunlar hamısı tövhidə zidd olan məsələlərdən biridir. Tövhidə zidd. Və nə qədər, əgər biz xırdalasan, nə qədər məsələlər vardır ki, yəni tövhidimizdə problem var. Yəni bunlar nədən ötürdür? Birinci, yəni ki, insan özündə tövhidi doğurma. Hətta Muhammed Abdülvahab, ya bab açırır ki, birinci tövhidin vacibliyi babı. Sonra gəlir fəziləti. Sonra gəlir, mən haqqaqat tövhid. Kim tövhidi doğruldarsa, kim tövhidi doğruldarsa, məsələ burada doğrultmaq. Salih Əlişəyir Rahimallah, Həfzəllah nə deyir ki, bir kirim. Yəni, elə bilməyin ki, məsələn üçün, insan danışdığı qisimləri bildiyi tövhid olur. Vallahi olmur. Doğrultmaqla olur. Doğrultmaqla, əgərdir, fəzilətlər çoxdur. Kim doğruldursa, doğruldan insanlar üçün tövhidin fəziləti çoxdur. Deyir ki, o fəzilətlərdən biri nədir? Əgərdir, bir insan tövhidi doğruldarsa, o insan yəni gözəl sözə və salih əmələ müvəffəq olar. Yəni, gözəl danışığa, yəni yaxşı danışığa, və salih əmələ müvəffəq olar. Yəni, nə deməkdir? Əgər bir insan danışığı pislələ belə otur, sən dur, nə bilin, sən belə artıq danışırsa, demək, o insan tövhidində problem var. Və həmçinin əməl, burada ümumiyyə buna müamilə deyilir. Yəni, davranış. Birinci deyil, insanın deyil, Allahla davranışı. Və sonra nəfsi ilə davranışı, sonra bütün insanlarla davranışı gözəlləşər. Deməli, tövhid əhlinin davranışı gözəlləşir. Birinci Allahla. Yəni, o insan Rəbbinə olan ibadəti sevir. Birinci, fərz namazları sevir. Sonra sünnə namazları sevir. Fərz oruclarını, sünnə oruclarını. Deməli, əgər səndə, hətta Salih Əlişəyir Həfzəllah deyir ki, əgər səndə nafilə, sünnə əməllərə səhlənkarlıq varsa, biz bil ki, sənin tövhidində problem var. İndi biz görün, bizdə nə qədər səhlənkarlıqları var. Yəni, biz niyə bunu unudaraq, yəni artıq danışmalıyıq? Ona görə səbə, Allah sələflər artıq danışmayıblar. Artıq danışmadıqlarına görə ucaldıblar. Bir deyir ki, mən Ömər radiyallahu anh 2 il yoldaşlıq edərim İbn Ömərlə. İbn Ömər radiyallahu anh. Deyir ki, mənə heç nə danışmadı. Heç nə danışmadı. Yəni bilir, yəni artıq danışıb səhv olduğundan qorxaraq yəni danışmadı. Amma görürsən, yəni insanlarda çox var, yəni o elmi tərbiyə olmadığına görə, yəni görürsən, bilən də danışır, bilməyən də danışır və artıq nə bunun üzərinə qədər yəni fəsadlar yayılır. Amma bilmir, görürsən, məsələn, elə dəhşətlidir ki, insana desən ki, sən tibdən danış, bu insan xəstədir, bir dənə diaqnoz qoy, onu müalicə eləsin. Yox, mən qoya bilmərəm. Niyə? Çünki səhv olsa, ölə bilər. Məsuliyyətdir. Yaxşı, burada bir insanın taleyindən qorxursan, bu boyu ümmətin taleyi vəz. Və yaxud deyirsən, yaxşı, elektrikdən səhv çalıyaran bu şnurları, nə olar? Artıq problem olar. Bir ev yana bilər. Yəni, bir ailə həlak ola bilər. Yaxşı, bir ailənin talib, bu, ümmətin talibi. Allah, bütün ona görə alimlər bu ki, sələflərdən gəlir. Yəni, insan deyir, cürətlə fətva verirsə, cürətlə danışırsa, yəni, deyir, onun cahil olmasına deyir, hökum verir. Cahildir. Valla, insan deyir, elmi artdıqca, insan danışığı azalır. Və məqsəd də nə olmalıdır? Ümumiyyətlə, dəvətçi insan, dəvət edən insan, yəni, insan çox şey bilə bilər. Çox şey işlə bilərsən. Sən hər bildiyin şey danışmalı deyilsən. Sən həmişə baxmalısın, sənin qabağında oturan kimdir, ona uyğun. Yəni, mən ona nə desəm, mənim söhbətimdən sonra, mənim danışığımdan sonra bu insan
xeyrə həvəsi artar və Allahı daha çox sevər və ibadətə yönəlib günahlardan çəkinər. İnsan daima bunu fikirləşməlidir. Yəni, elə ki, mən necə bunu oğluyum? Ümumiyyətlə, Salih Əl-Şəxiyyəni Hafizə Allah deyir ki, yəni qəlblər sevgi ilə alınır. Qəlblər sevgi ilə alınır. Sərtliklə heç bir alınan şey deyil. Vallahi alınan şey deyil. Çünki Peyğəmbər s.ə.v. Allah Teala ona olan nemətin deyir ki, فَبِمَا رَحْمَةٍ مِنَ اللَّهِ لِنْ تَلَهُمْ Yəni, Allah Teala tərəfindən bir rəhmətdir ki, sən mülayim oldun. وَلَوْ كُنْتَ فَضَّنْ غَلِيظَ الْقَلْبِ لَنْ فَضُّ مِنْ حَوْلِ Əgər sən qaba, sərt qəlbli olsaydın, sənə ətrafından dağılardılar. Əgər biz istəyirsə bu xeyri, ümmətdə olan bu xeyri, yəni bu sərtliklə olmur. Vallahi bu bəla gətirir. Yəni bu nəsihətlər vallahi sələflər də edib, alimlər də edib. Yenə sadəcə onların dediyi şeyləri nəql edirik. Yəni kim ki sələflərin tövsiyəsinə əməl edib, vallahi xeyir tapır. Həm özündə, həm cəmiyyət içərisində və əksinə kim riayət etməsə vallahi özünü həlak edir. Ona görə daima insan niyyətini qoruması. Mən nə üçün edirəm, nə üçün gedirəm, nə üçün danışıram, nə üçün yeyirəm. Bütün bunların hamısında yəni insan niyyətinə baxması. Həsən Basri rahimehullah deyir ki, rahimehullah İmran وقف عند اول همه الله تعالى insana rəhm eləsin ki ilk düşüncəsindən ayanar. Yəni nəsə etmək istədiyi zaman dayanar. Qəlbini yoxlayar. Yəni əgər inkana lillahi amda, əgər Allah üçündürsə onu keçirər, yəni həyata keçirər. Yox Allah üçün deyilsə onu həyata keçirməz. Yəni ümumiyyətlə, yəni o mübarək insan, xeyirli insan həmişə özünü qoruyan bax üzərimizə düşən nədir? Allah Teala buyurur: "Bu anfusukum ahlikum nar." Ey iman gətirənlər, özünüzü və ailənizi qoruyun. Əmirdir. Üzərimə düşən nədir? Özümü və daima aləmi qorumaq. İnsan özünü necə qoruyur? Qorumaq necə olur? Əmirləri öyrənib, yerinə yetirmək, qadağanı öyrənib, ondan çəkinməkdir. Öyrənmək, əməl etmək, çəkinmək. Və sonra bu özümü qorduğum halda insanları da yəni qurtarmağa çalışmaqdır. İnsanlara hökmə keçmək deyildir. Vallahi baxsan, yenə alimlərin yanında oturursan, heç bir alimlər, yəni orada dərslərdə belə danışıblar, amma heç biri qazilik eləmir. Vallahi deyirsən, necə böyük, Şeyx Abbadın yanında sual veririk ki, dalaq məsələsindir. Dalaq məsələsində, boşanma məsələsində cavab vermir. Gidin, deyir, əhlindən soruş, qazilərdən soruş. Yəni, niyə məsuliyyətdir? İndi gör, dalaq məsələsi belə dəhşətlidirsə, gör, təkfir məsələsi insanlara sən, deyirsən, hamısı haqla verirsən. Yəni, bunlar bunu daha şiddətlidir. Yəni, bunlar hamısı onlara qayıdır. Yəni, bizim üzərimizdən öyrə, sən şəriətdə ehtiyat babı var da, kimsə deyir, ehtiyat eləmək, çəkin, şübhəli çəkin, qıraq ol. Amma sən artıq danışmağın bu şeylər, vallahi, yəni, anlayışıram, yəni, fəsada aparır. Yəni, görün, heç nə yoxdur, hamısı qardaşıq. Görün, şeytan necə alovlandırır. Yəni, bunu alıblar. Yəni, biz bilmək, bütün hamımızın düşməni kimdir? Şeytandır. Hamımızın düşməni şeytandır. Amma biz, yəni, düzgün Quran və sünnəni öyrənsək, biz şeytanı qəzəbləndirəcəyik. Amma yox, başqa şeylər olarsa, deməli, artıq şeytan sevdirəcək. Şeytan güləcək. Artıq şeytan ehtiyac qalmır. Şeytana ehtiyac qalmayacaq. Yəni, artıq o insanlar ki, yəni fitnə yaradır, artıq danışır, çayxana, dedikodu, filan kəs filan. Vallahi insan birincisi özünü yandırır və ikincisi də bununla şeytanın ordusundan olur. Allah Teala Quranda buyurur ki, İnnə şeytan ləkum əduvun fəttəxidu əduva. Şeytan sizin düşməniniz, onu özünə düşmən tutun. İnnəmə yəd'u hizbəhu liyəkunu min əshabi səir. O, özünə tabi olanları cəhənnəm əhli olmağa çağırır. Yəni, insan çalışma Allahın ordusundan olsun. Yəni, şeytan ordusundan yox. Yəni, sən necə əmin ola bilərsən ki, mən beləyəm. Yəni, mən haqq üzərinə. Bəzən görsən, insan, valla, elə dəhşətli danışırlar ki, elə dəhşətli, Allah mənim bu əqidə üzərində öldü. Belə, yəni, sən nə bilirsən ki, sən elə 100% haqq üzərinəsən? Bax, valla, yəni, bax, misal gətirəm. Bax, Peyğəmbər s.ə.v. açıq, aydın, haq, yəni, şək varmı Peyğəmbər haqq üzərində olmasına? İndi gəlin duasına baxaq. Peyğəmbər s.ə.v. gecə namazına durduğu zaman, gecə namazına durduğu zaman etdiyi duası. İndi baxar, biz bunu əzbərləyirikmi? Amma başqa şeyləri biz əzbər bilirik, boş-boş şeyləri. Allahümə Rabbə Cibrailə və Mikaili və İsrafil. Allahım, Cəbrail, Mikaili, İsrafil Rabbi. Fadır əsə məvati vəl ard. Göyləri və yeri yoxdan yaradan. Aliməl qaybı və şəhədə. Qeybi və aşkarı bilən. Əntə təhkumu beynə ibadikə fīmə kənu fihi yaxtəlifun. Sən qulların arasında onların ixtilaf etdiyi məsələlərdə hökm kəsirsən. İhdini li məxtələfu, əv li məxtulifə fi minəl haqqı bi iznik. Sən öz izninlə onların ixtilaf etdiyi məsələdə məni haqqa yönəldi. İnnəkə təhdi mən təşəvvülə sıradı müstəqim. Həqiqətən sən istədiyin doğru yola yönəldirsən. Yəni, bunu kim deyir?
Peyğ Allah Rasul hansı ki açıq aydın haqq üzərində şərt də yoxdur. Yəni əgər peyğəmbər Allah Allahın rasulu bunu deyirsə, yəni biz necə Allah mən bu əqidə insan dəhşətli bir vallahi yəni bu cahillikdir. İbn Teymiyyə rahimehullah vasitiyan yazır, vasitə o belə kitabı. Əhl-i sünnənin sifətlərini yazır. Əhl-i sünnə. Əhl-i sünnə belə, əhl-i sünnə belədir, belədir, belədir. Axırda nə deyir? Deyir ki, Allah məni əhl-i sünnədən elə. Mən demir ki, filan kəsəm, filan kəs, əhl-i sünnə. Demir ki, Allah məni onlardan elə. Vallahi ona görə insanlar ucalıblar. Amma vallahi biz, yəni bildiyimizdə şey yoxdur. Amma başımızdan böyük danışdığımıza görə, vallahi şeytan insanı oyuncağa çevirir. Yəni biz həmişə baxmalı, bir insan günaha düşüb, olub sən şirkə düşüb, bidətə düşüb və ya digər günahlara. Yəni biz, yəni insan çalışmaq, onu mən necə müalicə edeyim, necə mən onu düşdüyü tordan çıxartmağa çalışım. Amma sən başqa cürlərəsən, sənə qarşı da o cür müamil olunacaq, o cür davranılacaqdır. Fikir və misal olaraq, yəni biraz baş uzardım. Abu Darda radiyallahu anh, yəni hətta onun ləqəbi də Həkim Hədil Ümmə, bu ümmətin hikmətlisi sayılır, hikmətli sözləri olan. Bir dəfə günah işləyən insan yanından keçir. Və ətrafına da insanlar toplaşıb onu qınayırlar, danlayırlar, yəni söyürlər onu. Məsələn, günah işlədiyinə görə. Gəlib birinci nə deyir onlara? Deyir ki, İhmədullah ələdi afəkum və lə təsubbu axafum. Sizə afiyyət verən Allah həm dedin, qardaşınızı söyməyin. Yəni, kim ki şirkə düşüb? Sən Allah həmd elə ki, Allah səni şirkə düşməkdən qoruyub. Sən elə bilmə ki, sənin şirkə düşmək öz hünərindəndir. Və yaxud başqa günaha düşmək öz hünərindəndir, yox. Sən ona görə, sən həmişə günahkarı görəndə, əlhəmdülillə, Allahım, sən məni qoruduğuna görə o günahdan, sənə həmd olsun, sən məni qorumsan. Sonra deyir ki, qardaşınızı söyməyək. Sonra misal çəkir, sonra misal çəkir. Həqiq, biz deyək ki, biz sələfin yolunu, bax, sələf necə oldu? Sən misal çəkib və deyir ki, əgər siz bir insanı su quyusunda gördüyünüz zaman, su quyusunda boğulur, ağzına su girir artıq, ölür. Məgər o ölməməsi üçün dərhal onu çıxartmazsınız mı? Deyir, əlbəttə onu çıxardırıq. Amma deyilsin, etdiyiniz nədir? İnsan boğulur, gəl başına sən danışırsan. Sən niyə buraya girmişsən? Yəni, o yol vardı, o yoluna niyə getmədin? Fikri ver. Yəni, sizin deyil ki, artıq onu söyməyin, təhqir eləməyiz, onu oxşuyur. Yəni, sahabələrdən biri yəni, çox içdiyinə görə gətirir. Hər dəfə qamçılanır. Hər dəfə qamçılanır və kimisi ayaqqabı ilə, kimisi köynəyi ilə nəsə belə vururlar. Amma bir dəfə biri onu lənətləyəndə Peyğəmbər əsasən deyir, yəni, qardaşınızı qarşı şeytana yardım etməyin. O, çünki o Allah və rəsulunu sevir. Yəni, buradan götürür. Bak, Peyğəmbər əsasən içki barəsində lənətləyib. Çəkəni, çəkdirəni, alanı, satanı, daşıyan hamısını, Amma şəxsin özünə gələndə nə dedi? Həbib döyəndə heç nə demirdi, vuranda heç nə demirdi, amma o lənət deyəndə nə dedi? Dedi ki, şeytana yardım eləməyin, qardaşlığa qarşı, çünki o Allah və rəsulunu sevir. Yəni, bax, bizim yəni, insan rəhmi olmaq. Peyğəmbər s.ə.v. Allah təala nə deyə olmaqsa, وَمَا أَرْسَلْنَكَ إِلَّا رَحْمَةً لِلْعَالَمِينَ Səni bütün aləmlərə rəhmət olaraq göndərdi. Vallahi sən necə olacaqsansa Allahın yaratdıqlarına qarşı onları, yəni bir o şəri əhkamlar başqa yer, yəni şəri əhkamlar o əlindədirsə, qazidə, o tətbiq olunmaq başqa şeydir. Amma bir var, insan rəhmət odur ki, yəni insan yəni o rəhm baxışı ilə onu çıxartmağa çalışması. Vallahi Peyğəmbər s.ə.v. ətraf kafirlər idi hamısı. Döyürdülər, söyürdülər, hətta daşqalaq almış şey, yəni deyir ki, Allah mağfirli qovmi fə innamu lə. Allahın qovmini bağışla, onlar bilmirlər. Heç İslam'a girməyən insanlar idi. Çünki Allah Rasulü s.ə.v. cəhənnəmdə görmüş, cənnətdə görmüş. İstəmirdi insan oğlundan, yəni kimsə o cəhənnəmə girsin. Asan bir şeydir. Yəni bir dəqiqə insan əlini odda saxlaya bilmir. Hansı ki cəhənnəmin odu 69 dəfə dünya odundan şiddətlidir. Allah qorusun. Yəni ona görə yəni biz istəyirsə ki, yəni xeyir olsun ümmətdə, bərəkət olsun. Vallahi heç vaxtda yəni nəsə ara qarışdıran söhbətlərimiz də olmuyor. Yəni, çalışırıq ki, yəni, mehribançılıq olsun, yəni, ümumiyyətdə xeyir olsun. Amma görürsən, vallahi, başqa problemlərə də heç vaxt çalışmışam, girməyim, uzaq olun. Çünki məsuliyyətdir. Amma insanlar var ki, elbki, büclə, nə iləsə, yəni, insanı bulaşdırmaq istəyir. Yəni, o problemi bulaşdırmaq istəyir. Yəni, insan, ağsaqqalı insanlar yəni, çox təmkinli olmalıdır, səbirli olmalıdır. Və Peyğəmbər s.ə.v. Rumluları yəni tərifləmir, yəni onlarda qədər baxımından onlarda olan bir xüsusiyyəti deyir ki, yəni ümumiyyətlə vaxt gələndə, yəni qiyamətə yaxın onlar sayıcə çox olacaqlar, yəni xristiyanlar. Və Amr ibn Nas radiyallahu anh deyir ki, əgər belədirsə onlarda bir neçə xüsusiyyətlər var, yaxşı xüsusiyyətlər var. Onlarda xristiyanlardır, fikir verir.
Həqiqətən də indi görürük. Müsəlmanlar ona daha layiqdirlər. Onlardan birincisi nədir ki, onlar bir müsibət zamanı çox həlim, təmkinli, səbirli. İkinci, müsibətdən sonra tez ayılırlar. Yəni, onlar tərifləməsəm, sadəcə qədər baxımından xristiyanlarda olan xisləti zikri, sahabət fikir verir. Deyir ki, əgər çox olarsa, onda bu şeylə olur. Niyə çox olmanın səbəbi nədir? Fikir, çox olmanın səbəbi nədir? Onlar çox diqqətlidirlər. Fikir verin. İndir görsün, müəyyən bir hökmü onlar qərar vermək üçün iclas, yığıncaqlar, heç bir qərara gəlib dağılırlar. Yenə yığılırlar. Bir dənə, bəlkə də böyük bir şey deyil, 10, 20, 30 daha da artı yığılırlar. Hansı ki, ona müsəlmanlar daha layiqdir. Amma müsəlmanlar isə bir dənə şeydir, hoydu hoydu nə gedir, bütün ümmətin cavanlarını qırdırırlar. Bütün ümmətin cavanları. Hətta heç qırağı yoxdur. Bax, fikir verin, baş verən yerlərin çoxsunda özlər qıraqda oturublar. Hamısı. Ha, kafirlər qıraqda oturublar. Qırdıran kimi qırdırırlar? Müsəlmanları. Vallahi, yəni, bunlar ibrət olmalıdır. İbn-i Məsul radiyallahu anh deyir ki, Əs-səidu mən vəidə bi qayri. Xoşbəxt insan, səadət əldə edən insan kimdir? Başqasının başına gələndən ibrət alandır. Xoşbəxt kimdir? Tarixdən ibrət alandı. Sonra nə buyurur? وَمَنْ لَمْ يَتَّعِذْ بِغَيْرِهِ كَانَ عِبْرَةً لِغَيْرِهِ Kimdir başqasının başına gələndən ibrət almazsa, özü başqalarına ibrət alar. Yəni, özünün başına gələndə başqalar ondan ibrət alar. Niyə bizim başımıza gəlmək? Yox, sən başqasının başına gələn ibrət ol. Təmkinli ol, səbir bütün məsələlərdə. Hansı ki, bu xislətlərə müsəlmanlar layiqdir. Bəzən görsən, müsəlmanlar heç bir düşünmədən, işin nəticəsinə baxmadan hərəkət edirlər. Məsələn, al, ocağı yandırırlar, elə bir kəni yandı, söz sönəcək. Amma bilmir ki, bu ocaq harada sönəcək. Müharibə də elədir, döyüşlər də belədir. Yandırılır, sonra harada sönəcək bilmir. Vallahi ağır məsələlər, çox çətin məsələlərdir. Yəni, ağıllı insan həmişə özünün üzərində çalışmalı və həmçinin yəni, böyük məsələlərdə çox diqqətli olmalı, yəni dilini qorumalı. İbn-i Məsud radiyallahu anh deyir ki, bax, gözə tövsülə və sahabələri. Deyir ki, sətəkunu umunu müştəbihət. Vaxt gələcək, qaranlıq işləri olacaq, şübhəli, biri belə deyir, biri belə deyir. Nəyi tövsiyə edir? Fəaləykum bittuadə. Fəaləykum bittuadə. Təmkinli olmaq. Sizin üzərinizdə vacib olan nədir? Səbirli olmaq. Təmkinli olmaq. Tələsməmək. Fikir verin. Sonra nə deyir? Və ən təkunə təbiən fil xeyri, xeyrun ləkə ən təkunə rəsən fil şər. Sənin deyir, xeyirdə, arxada getməyin, şərdə baş olmağından daha yaxşıdır. Fikir verin, sahabən dedi, yüzədə bax. Sən xeyirdə arxada getməyin, arxada get, şərdə baş olmağından nədir? Daha yaxşıdır. Yəni, sənin sünnədə quyruq olmağın şərdə baş olmağından yaxşı. Yəni, baş olmadı kəsilərsən. Baş olan kimi oxlar tuşlanır. İnsan heç vaxt istəməməli, amma insan istəmədən nəsə olubsa, yəni onu çalışmalıdır, onu da yəni, müəyyən şəxsi məqsədlər üçün yox, məkirli niyyətlər üçün yox, ümumiyyətin xeyri üçün. Yəni, onu, necə ki, İbn Teymiyyə rəhimehullah deyir ki, ümumiyyətlə insanın tanınması bir bəladır, müsibətdir. Əgər insan tanınmaq üçün yəni çalışırsa, insan dünyasında ahirətində, Allah qorursa hər bir insan. Amma insan istəmədən olubsa, insan bu niyyəti olmadan, istəmədən artıq nəsə olursa, tanıyanlar varsa, yəni onu, o niyməti insanlar vurmaq üçün yox, Allahın rizası üçün yəni çevirin, yəni yönətməlidir. Və ola bilər, çox şeylə olsa, çoxu gətir deyə bilər, danışılar. Amma Allah talibə Peyğəmbər səhəm nə buyurur? Deyir ki, vasbir! Və lə yəstəxifənəkə ləzinin lə yuqinun. Sən səbirli ol. Səbirli ol. Və lə yəstəxifənəkə ləzinin lə yuqinun. Ya o inanmayanlar səni yerindən oynatmasınlar. Ya Peyğəmbər s.ə.m. yanına gəlsən, gəl belə elə, biz belə eləyək. Gəl belə eləyə bil. Yəni müxtəlif şeylərlə, yəni təkliflərlə gəlirdilər. Amma Allah təala deyir, səbirli ol. Usbut, sabr, sabit ol. Səbirli ol. Səni oynatmasınlar. Mən də məsələn, yəni tövsiyəm nədir? Yəni bu şeylərə görə, yəni ağsaqqallar var, bərəkət ağsaqqallardadır. Bərəkət ağsaqqallarda və ona gələmsə qardaşlara öz. Yəni deyəm, yəni ki, çoxu gəlib deyər, çox müxtəlif şeylər olar. Nə bilirsən gələn kimdir, nə deyər? Sən həmişə oynama. Sabit ol. Yəni o, yəni olduğun işdə sabit kimsə səni oynatmasın. Hamı indi bizə hər birimizə aid. Yəni görsə kimsə gəlib filan deyir, filan deyir. Yəni onu yola vermək lazım. Bəzən görsən gəlib deyirlər ki, "Ha filan kəs belə deyir." Ha sələflər nə deyər? Deyərdi ki, "Əmə vacədə şeytan rasulan qeyrə." Şeytan deyir, səndən başqa bir elçi tapmadı mı? Gəlib deyir ki, filan kəs sənin barəndə belə deyir. Fikir heç gəlbən, çünki vallahi, əgər sən qəlbinə yerləşdirirsənsə,
o məsələlər, o falan göz belə dedi, falan göz belə dedi. İnsan onun üzərində gecə gündüz yatmıram. Onu da mən də belə eləyəcəm. Bu şey vallahi ixlas deyil. Əgər insan kimsə ona pislik eləyib, ola bilər, yəni bu həyatda həsəd aparıla bilər. Yəni xüsusən də həsəd İbn Teymiyyə rəhmətullah hər bir insanın elə bir ki, o vərəmin çöpləri olduğu kimi nəfsdə, fitrətində və yaxud da qəlbində nə var? O həsədin çöpləri var. Amma kərim insan, xeyirli insan onu boğur. Və bilir ki, bu Allaha qarşı çıxmaqdır. Etirazdır. Amma o ləim insanların könlünsə üzə çıxardır. O həsədini, paxıllığını yəni üzə çıxar. Ondan sonra vallahi həsəd elə bir şeydir. İnsan özündən başlayır, özündə də qurtarır. Özündən başlayır. Deyir, həsəd odunu yediyi kimi insanın günahlarını. İnsan savablarını, həsənətlərini yiyir. Bir hədisə Peyğəmbərəsən buyurur ki, Dəbbəyləyikum dəvlüməmi qabləkum. Sizdən əvvəlkilərin xəstəliyi gəlmişdir. Yəl halika, o qırxandır. Demirəm, o baş qırxır. O insanın dinini qırxır. Dinini qırxır. Əl-bağda, o vəl-həsəd. Yəni, kin küdurət və nədir? Həsəddir. Yəni, ona görə bunları biləndən sonra nə qədər problem məsələlər var. Əgər biz qəlbimizə başqa şey yerləşdiriksə, İbn Qayyim Rəhmanə deyir, səndə deyir, yəni, ixlas yoxdur. Ola bilər, həsəd aparsın, desin, sən zərl, belə deyək də, bizdə misal kimi, sənin zərlərin tökülmədi ki. Sən də yəni məqsədin Allah rızasıdırsa, yəni o şey sənə təsir etməlidir. Yox, kimsə sənə dedi bir söz, nə bilin sənə əyri baxması və yaxud da salam verməməsi, sənin qəlbinə təsir edirsə, demək problem səndədir. Deməli, gör bunu müalicə. Qəlbimizdə olan tövhid. Yəni bu qəlb evi, yəni tövhid üçün, ixlas üçün, Allahı sevmək üçün yaradılan bir evdir. Yəni sən razı qalmamalısan ki, ora yəni boş şeylər daxil edilsin. Yəni Allah yəni Allah Taala istəyirəm ki, Allah Taala yəni cəmaatı, insanları haqqa yönəltsin. Haqqı haqq olaraq hər birimizə göstərsin, haqqı müvəffəq eləsin. Yəni Allah Taala şeytanı sevindirməsin, şeytan rəzil etsin. Yəni vallahi bir oldu, keçdi. Yəni buna inşallah yəni yol vermək lazım deyil. Yəni bunu yaxşılıqla itirməyə. Çünki vallahi düşmənlər yəni, biz yəni ümumiyyətlə Əhlüsünnə yeri gələndə müsəlmanların içərisində qəribdir. Müsəlmanların içərisində qəribdir. Bir nə qədər düşmənlərsə, birinci şeytan sevinəcək, sonra başqaları, ona zikirləməyə ehtiyac yoxdur. Bütün bunlar hamısı sevinəcək. Kimin xeyrinədir? Onların xeyrinədir. Ona görə yəni çalışmalıyıq ki, yəni fitnəni alovlandıranlardan yox, benzin tökənlərdən yox, su tökənlərdən olaq. Allah təala şifandan etsin. İxlasla.com saytı tərəfindən təqdim olundu.